Mənim diqqətimi bir məsələ çəkdi. Biz həmişə elə bilirik ki, toxum da əkirsən, attın torpağa, suladın, bitdi və salam. Baxımı ben, çox çətindir. Baxımı çox çətindir. Həm zəhmət tələb eləyir, həm pul tələb eləyir, həm başqa bir istiqamətdə toxunsaq, subsidiya tələb eləyir öz-özlüyündə. Xəbəriniz olsun ki, bir dəfəlik əkin subsidiyası üçün müraciətlər artıq başlanılır. Elə biz istəyərdik ki, bu məsələni də diqqətdə saxlayaq. O baxımdan Aqrar Kredit və İnkişaf Agentliyinin sədr müavini Fərid Rəhimlini studiyamıza dəvət etmişik. Xoş gəlmişsiniz. Fərid Rəhim, xoş gördük studiyamızda və artıq həmkarım xəbəri təqdim etdi. Bizə maraqlıdır ki, bu hansı şəkildə həyata keçiriləcək? Burada meyvələrin növləri məsələsi var, digər tərəfdən hansı vəsaitin ödənilməsi var və biz bildiyimiz qədərilə 4 ildə hər hektara görə də vəsait ödəniləcək 700 manat məbləğində. Daha təfərrüatı ilə tamaşaçıların diqqətini siz çatdırardınız. Oldu. Bəli. Qeyd elədiyiniz kimi, normalda əkin subsidiyası, bir dəfəli əkin subsidiyası ilk dəfə tətbiq olunacaq 2021-ci ildə. Amma artıq bizim fermerlərimiz 2020-ci ildən bəri bu məsələdən xəbərdardırlar. Biz 2020-ci ildən bu yana bütün subsidiyaları elektron qaydada, elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə ödəyirik. Və 2020-ci ildə 407 min fermerə subsidiya verir, siz onu da bilirik. Doğrudur. Bu subsidiyaların bütün müraciətləri də hamısı elektron qaydada EKTİS vasitəsilə həyata keçirilir. Yenə də normal əkin bəyanlarını sistemə daxil edəcəklər. Keçən il yeni salınmış bağları necə bəyan edədilərsə, eyni qaydada əkinlərini sistemində bəyan edəcəklər. Bunun üçün tarix bəyan olunub. 1 fevraldan may ayının sonuna qədər, 31 maya qədər vaxtları var. EKTİS-də qeyd edilən keçməyənlər varsa yeni fermerlərimiz. Bunlar əvvəl EKTİS-də qeyd edilən keçməlidirlər və bəyanlarını sistemə daxil eləməlidirlər. Bundan sonra normal intensiv bağların ilk 4 il üçün demək 700 manat əkin subsidiyası ödənilir. Növbəti illər üçün 240 manat. Əgər intensiv deyilsə, ənənəvi qaydada salınmış bağlısa... Fermer kartına köçürülür. Bəli. Bunlar üçün 240 manat ödənilir. Məbləqlər haqqında məlumat verim. Demək, bu bir dəfəli əkin subsidiyası 6 növ meyvə üçün verilir. Bir limon bağları üçün, yeni salmış limon bağları üçün 11 min manat məbləğində bir dəfəli əkin subsidiyası nəzərdə tutulur. Narıncı və portakal bağları üçün 9 min manat. Nar bağları üçün, demək, 5 min manat. Zeytun bağları üçün 4900, fındıq üçün isə 4400 manat. Bir dəfəli əkin subsidiyasının ödənilməsi nəzərdə tutulur. Bəli, qeyd etdiyiniz kimi, bu subsidiyalarda normal illik əkin subsidiyalar kimi fermer kartlarına ödəniləcək və burada da 75% fermerin xüsusi hesabına ödəniləcək. Bu xüsusi hesabda 25% nağdlaşdırıla bilən hesabda. Yəni, ödənilən 5000 manatlıq subsidiyanın 1250 manatını deyək ki, fermer nağdlaşdıra biləcək, geri qalanların isə gübrə, tinc, intensiv bağlarda ən böyük xərclərdən biri tinc təşkil edilir, tinclərə ödəyə biləcəklər, gübrələrə və aqrotexniki borclarına ödəyə biləcəklər. Yəni, məsəl üçün, intensiv suvarma sistemləri çəkiblərsə, suvarma sistemləri də, ilə bağlı borcları da bu subsidiyadan ödəyə biləcəklər. Fərid bəy, kimə subsidiya düşmür, hansı fermerə? Fermerin özünün bir xüsusiyyəti, yəni biz fermeri fermerlərdən... Yox, söhbət onun insanlığından, şəxsi keyfiyyətlərindən getmir. Fəaliyyəti ilə bağlı, necə fəaliyyət göstərən fermerə düşmür subsidiya? Bağlar əgər intensiv qaydada salınmayıbsa və aqrotexniki qulluq tələb olunan qaydada deyilsə, yəni, məsələn üçün, götürək limon bağlarını. Limon bağlarında intensiv qayda üçün 1 hektara 650 ədəd, 650-660 ədəd tinc tələbi var. Əgər ənənəvi qaydada 100-150 ədəd tinc əkilmiş şəkildə əkilibsə, əlbəttə ki, bu bağa subsidiya düşməyəcək. Amma intensiv bağ tələblərinə cavab verirsə və damcı suvarma sistemlərini çəkibsə, və calaqaltı tinclərdən də istifadə edilibsə, bu barədə heç bir şey yoxdur. Hətta burada suvarmada da xüsusi yanaşma var. Bəli. O damcı üsulu ilə sulanma mütləq şəkildə olmalıdır. Bəli. Yəni, hər hansısa bir şlanqla sulama olmamalıdır. Xeyr, xeyr. Onsuz da 700 manatlıq əkin subsidiyası üçün də biz yenə də damcı suvarma sistemini tələb edirik, intensiv bağ olmalıdır. Yəni, 700 manatlıq. Keçən il biz, məsələn üçün, deyək ki, fındıq bağlarına 1 hektarına 400 manat subsidiya ödürdük. Amma bu il o məbləğ 700 manatı qaldırdı. Həmin vəsaitin necə xərclənməsi məsələsində nəzarət həyata keçirilir? Bəli, 2020-ci ildə bu barədə
siz də eşitmiş olarsınız bizim nəzarətimizin nəticələrini. Aktiv şəkildə nəzarət həyata keçirilir. O kartlar xüsusi post terminallarla ancaq istifadə oluna bilir, 75% hissəsi. Amma nağdlaşdırılan hissəni fermer xərcləməyə də azaddır. İstədiyi kimi, istədiyi şəkildə nağdlaşdıra bilər və ya normal digər alış-verişlərini kart vasitəsilə nağdsız qaydada ödəyə bilər. Fərid bəy, bir məsələ də var, mənə çox maraqlıdır bu. Bu elektron kənd təsərrüfatı informasiya sistemi. Buradan qeydiyyatdan keçirlər və qeydiyyatdan keçməyən fermerlər varsa da onlar üçün də artıq bunun üçün şərait yaradılıb ki, qeydiyyatdan keçsinlər, fermer kartına sahib olsunlar, subsidiyalar onlar üçün ödənsin. Mənə maraqlıdır ki, bu onlayn platformadan istifadə edə bilməyən fermerlər ki var. Onlara kömək edirsinizmi? Və maarifləndirmə işlərinizi aparırsınızmı? Əlbəttə. Biz həm fermerlərə media vasitəsilə və sosial media vasitəsilə məlumatlar veririk. Bu barədə təlimatları artıq sosial mediada yerləşdirmişik. Bundan əlavə, yenə də fermerlər özləri birbaşa bu barədə çətinlik yaradırlarsa, ümumiyyətlə, internetdən və ya kompüterdən istifadə bacarıq olmayan fermerlərimiz ola bilər. Bunlar üçün də ərazilərdəki Dövlət Aqrar İnkişaf Mərkəzlərində yaxınlaşa bilirlər və orada birbaşa xüsusi ayrılmış əməkdaşlar var. O əməkdaşlar fermerləri eksistən qeydiyyatdan keçirir. Onların ekstisə bəyanların daxil edilməyinə kömək göstərir, bütün məlumatları daxil edir. Və bu bəyanlar da biz monitoringlərini həyata keçirdikdən sonra ödənişlərə edirik. Monitoringlərimiz də bizim page vasitəsilə olur və yerində yoxlamalarımız da olur. Bu şəkildə monitoringlər... Nəzarətdən qaçmaq olmaz. Deməli, siz tingilərinin sayına falan danışdınız, bu barədə məlumat verdiniz. Konkret həmin o tingilərin sayına və bağların intensiv salınıb-salınmamasına sadəcə pek vasitəsilə mi nəzarət edilir, yoxsa fiziki olaraq da sizin əməkdaşlar ərazilərdə fəaliyyət göstərirlər? Biz peyç vasitəsilə ilkin nəzarəti mütləq peyç vasitəsilə həyata keçiririk. Kadastr planına uyğun olaraq peyç vasitəsilə ilkin nəzarəti həyata keçiririk. Əgər orada demək baxırıq, əgər orada həqiqətən şum və ya bağ varsa, orada artıq yerində yoxlamaya ehtiyac ola bilər. Amma yoxdursa, heç bir şey görsənmirsə, demək orada ümumiyyətlə gedib yeni bağa gedib yoxlamağa da ehtiyac yoxdur. Amma bildiyiniz kimi peyç vasitəsilə birbaşa hələ tinc halındaykən o tincin limon tincimi olduğu, yoxsa portakal tincimi olduğunu ayırmaq mümkün olmur. Onun üçün yeni salınacaq bağlarla bağlı mütləq qaydada biz yerində monitoring həyata keçiriləcəyik. Bir dəfəlik subsidiyanı ancaq yerində monitoring həyata keçirdikdən sonra və monitoring nəticələri tələblərə uyğun olduqdan sonra ödəniləcək. Və son olaraq, vaxtımız çox azdır. Fermerlər reqlamentlə, ümumiyyətlə, subsidiyalarla bağlı məlumatlarla hansı elektron internet resurslarda məlumat əldə edə bilərlər? AKİA-nın öz internet səhifəsində, AKİA Qovaz'da, bundan əlavə AKİA-nın sosial mediyadakı hesablarından ən son məlumatları əldə edə bilərlər. Fərid müəllim, çox sağ olun. Biz sizə təşəkkür edirik suallarımızı cavablandırdığınıza görə və yəqin ki, bizi izləyən fermerlər də var, onların da suallarını cavablandırdınız. Çox sağ olun. Siz sağ olun. Bəli, qeyd edək ki, bizim studiyamızın qonağı Aqrar Kredit və İnkişaf Agentliyinin sədr müavini Fərid Rəhimli idi.